Raquf Orucov 1972-ci il 12 iyulda Ağdam rayonunun Cinli kəndində anadan olub. 1990-cı ildə Sovet qoşunlarında xidmət edən Raquf Orucov bir müddət sonra ordudan ayrılır və çətin günlərdə Azərbaycan ordusunun sıralarına qoşulur. Bu əfsanəvi vətən övladının qəhrəmanlığını onunla birgə qulluq etmiş dəvətçili Cəbinin dilindən işitək. 1995-ci ildə bizim ön sırada olan taborlardan birinin 6 əskəri bulağa su gətirməyə gedir. Duman da bilirsən də buralardan əski olmur. Əskərlər qatı dumanda azırlar və yanlış yolu getdikcə gedib nəhayət bir təpənin üstünə çıxırlar. Onlardan biri Sumqayıtlı əskər qarşıdakı kəndi göstərib deyir ki, gedim görüm nə kənddir, kimlərdir, siz burada durun. Əskərin kəndə girməsi ilə kənddə hərəkətlilik yaranır. Ermənilər öz ayağı ilə gələn əskərin tək olmadığını anlayır, yaxud öyrənir və gəlib silahsız, köməksiz qalan 5 əskəri də aparırlar. Bizim hərbi hissənin o vaxtki komandiri milli qəhrəman idi. Gəncə hadisələrinə görə bu yüksək ada layiq görülmüşdü. 6 əskərin əsir düşməsi onun imicini də zədələyirdi. Dərhal toplanış keçirilir və qarşı tərəflə əsirlərin azad olunması danışıqlarında balans qorumaq üçün təcili onlardan da əsir götürülməsi tapşırığı verilir. Hərbi hissə komandiri 3 kəşfiyyat qrupu ayırdı. 2 maksimum 3 günə mütləq bu qruplar erməni tutub gətirməli idi. Raquf da onda cavan zabit tağım komandiri idi. Bütün hərbi hissə hadisənin şokunu yaşayırdı. 6 əskərin əsir düşməsi, yanılmıramsa, yuxarılara məruza olunmamışdı. Gözləyirdilər ki, bəlkə danışıqlar yolu ilə nəsə edə bildik. Kəşfiyyata gedən 3 qrupdan ikisi gəldi, bomboş, əlləri yanında və dilxor. Əslində onları qınamaq da olmazdı. Bugünkü yenilmiş, Səmiqatdan təbrik edirəm. Bir il ərzində kəşfiyyat bölüyünün göstərdiyi xidmət Gingekin'u vuruldu. Deyərdim ki, Brigada'da bölüyün adı həməşə irəlində çəkilmişdi. Bu da bizim xidmətimiz olsa da burada, sizin də xidmətləriniz az deyil. Sizin ümumiyyə xidmətlərinizə görə, nizam insanlı olmanıza görə bu da öz nəticəsini vermişdi. Və bunun müqabilində yəqin siz il ərzində gördünüz ki, Brigada'ya verilən 2 dənə müşavət, yəni bizim bölüyə verildi. Muravdağ istiqamətindən ermənilərin içərisinə sızmaq az qala mümkünsüz idi. Bütün yüksəkliklər, keçid yolları üzərində olan hakim təpələr ermənilərdə idi. Hərbi hissə komandiri 3 qrupdan ikisi əliboş gəlincə qərargah önündə tapancasını göyə qaldırıb qışqırmışdı. Sizin qarşınızda söyüş söyürəm ki, sonuncu qrupda gəlsin, bütün kəşfiyyata gedənləri güllələyib sonra da özümü öldürəcəm. Raquf Gilin qrupunda ondan başqa bir zabit və əskər var idi. Raquf əsl kəşfiyyatçı olduğunu yer seçməklə göstərir və ermənilərin arxasına hərbi hissənin üz-üzə və ona yaxın olan ətraf ərazilərindən yox, daha uzaq, daşkəsən ərazisindən keçir. Təmas xəttində əskəri saxlayır və ona deyir ki, sən burada qal, bizimlə gəlmə. Bir gün sonra gəlməsək, hərbi hissəyə qayıt. Raquf və zabit yoldaşı Göyçə gölünün yanından keçib irəliləyir və xeyli məsafə qət edirlər. Nəhayət, onlar ermənilərin qızğın iş gedən tarlasının kənarına gəlirlər. Burada uzaqdan müşahidə etdikləri o olur ki, bir uşağı ciddi cəhdlə qoruyurlar. Mühafizədə gəzir. İlk müşahidə ona əsas verir ki, hərbiçilərin mühafizə etdiyi uşaq hansısa komandirin övladı ola bilər. Raquf və kəşfiyyat yoldaşı bir neçə saat gözləyir. Qaranlıq düşməsinə az qalmış hərəkətə keçib, ətrafda olan bir neçə nəfəri zərərsizləşdirib,
Həmin uşaq və bir nəfər orta yaşlı ermənini əsir götürürlər. İki sürətlə ərazidən uzaqlaşmağa cəhd edən Raquf kilə əsir olan erməni əvvəl çox mani olub səs-küy salmaq istəsə də, irəlidə Raqufun yanında olan uşağı görüb sakitləşir. İzah edir ki, bircə uşaq sağ-salamat qalsın, ona ziyan verməyin. Çünki korpus komandirinin övladıdır və bizə qonaq gəlib. Raqufun sevincdən gözləri gülür. Əslində, ehtimalları düz imiş və bu qənimət heç nə ilə ölçülməzdi. İndi sadəcə uzun bir yolu sürətlə geri dönmək lazım idi. Geri gəldiklərində əskəri qoyduqları yerdə tapmırlar. Çünki əskər əmr üzrə gözləyib geri dönmüşdü. Ermənilər yalvar yaxara düşmüşdü. Əsir düşən 6 əskərdən birini, Sumqayıtlını ermənilər həmin gün elə Şuşaya göndərdiyindən geri verə bilməsələr də, qalan 5 əskər həmin uşaq və erməni ilə dəyişdirildi. Raquf haqqında sonralar eşidirdim ki, onunla kəşfiyyatda olan zabit yoldaşı tez zamanda yuxarı vəzifələrə daşınsa da, o səsini çıxarmayaraq susub. Onunla hamı fəxr edirdi. Murov dağın bir qəhrəmanı vardı. Raquf Orucov. Onda o hələ kapitan idi. Ermənilərin ağzının içərisinə qədər gedib çəkdiyi toplantı videosunu mərhum prezident Heydər Əliyev izləməmişdi. Hələ kəşfiyyatdan qızıldan qiymətli məlumatları gətirməmişdi. Raquf Orucov nələr edib? Kim olub? Deyinmi? Raquf Orucov briqada komandiri ola-ola bütün nizamnaməyə arxa çevirib ermənilərin içərisinə tək, bəli, tək kəşfiyyata gedib qayıdan biridir. Raquf Orucov 5 Azərbaycan əskərini əsirlikdən xilas edən, Heydər Əliyevin də izlədiyi ermənilərin qərargahının toplantısını çəkib gətirən, əskərlərindən, döyüş yoldaşlarından ona yazılmış yüzlərlə məktubu qəbrinin üzərinə qoyulduğu yeganə komandirdir. Sürücüsü danışır ki, briqada komandiri kimi kəşfiyyatdan gələndə üstü qanlı olurdu və nə qədər yalvarsam da hara getdiyini, nə olduğunu demirdi. Sonralar bilmişəm ki, hər il şəhid anasının il dönümündə erməni tərəfə keçib anasının qəbrini ziyarət edər və geri dönəndə bir neçə ermənini güllə atmadan öldürüb gəlirmiş. Bu nə ürək, bu nə qorxmazlıq, bu necə cəsarətdir. Mən İgid Polkovnik haqqında bildiyim çox az, cüzi şeyləri danışdım. Onun əməliyyat yoldaşları, mənim kimi xidmət yoldaşları, yəqin ki, qalaq-qalaq məlumatlara malikdirlər və ümid edirəm ki, bir gün onlar da danışacaq. Son olaraq, sizi əmin edirəm ki, bu ölkənin Orucov səviyyəsində kəşfiyyatçısı olmayıb. Salam zəhmət gəlmək. Sizi 31 dekabr Dünya Azərbaycanlı Beynəlxalq Əməliyyat Günü münasibətilə təbrik edirəm.